Salam. Dünən Bakıda Enerji həftəsi start götürdü. Bu 28 il bundan əvvəl ilk dəfə keçirilən Xəzər neft-qaz sərgisi və konfransının varisidir. Yadımdadır ki, 28 il bundan əvvəl bu konfransın, bu sərginin məqsədi tam başqa idi. Azərbaycan həmin vaxt öz neft-qaz sektoruna xarici investisiyalar cəlb etməyə çalışırdı. Bu gün Azərbaycan iri karbohidrogen ixracatçısıdır və Azərbaycanın bu sahədə prioritetləri də, də dəyişib. Azərbaycan neftqaz sənayesində hansı məqsədlərlə irəliləyir? Hansı istiqamətdə hərəkət edir? Proqramımızda bu mövzunu müzakirə edəcəyik və qonaqlarımızı sizə təqdim edirəm. Millət vəkili Vüqar Bayramov. İqtisadi nəticə fərli. Unekin tədqiqat mərkəzinin rəhbəri Altay İsmayilov. Beynəlxalq münasibətlərin təhlil mərkəzinin şöbə müdiri Fuad Çıraqov. Hörmətli qonaqlar, studiyamıza xoş gəlmisiniz. Dünən dövlət başçısı bu konfranssa çıxış etdi və çıxışında həm qaz, həm neft istehsalı və eləcə də ixracı ilə bağlı Azərbaycanın prioritetlərini göstərdi. Təklif edirəm dövlət başçısının çıxışından birisiyə baxaq, sonra müzakirələrimizə başlayaq. Cənub qaz dəhlizi fərhələnlənə biləcəyimiz layihədir. Eyni zamanda o bizə Nəhənc şahdəniz qaz kondensatı yatağında hasilatı artırmağa imkan yaradır. Bu artıq baş verdi. Cəmi 1 il 5 aydır ki, Azərbaycan həmin tamamilə yeni, müasir infrastrukturdan öz qaz ehtiyatlarının nəqlində istifadə edir. But already Avropa qitəsində təbii sərvətlərimizlə bağlı fəaliyyətimizin genişləndirilməsi həm bizim həm də tərəfdaşlarımız üçün zəruridir. Biz hasilatın produksiyanın və ixracımızın artırılmasına müvəffəq olduq. Azərbaycan ötən il Azərbaycan 20 20 chill milyard kub metr təbii qaz ixrac etmişdi. Bu il gözlənir ki, həmin rəqəm 24 milyard kub metr olacaq. Gələni o daha da çox olacaq göstəricilər hasilat işlərindən və Azərbaycanın Xəzər dənizi sektorunda yerləşən digər yataqların istismarından asılı ola bilər. Bizim qaz potensialımız yalnız Şahdənizlə məhdudlaşmır. Ticarət yataqları da çox perspektivlidir. Onların bəzilərində gələn il fəaliyyət başlayacaq. Bu enerji təhlükəsizliyinə mühüm töhfə olacaq. Xüsusən də indiki dövrə gəldikdə Azərbaycanın karbon hidrogenlərinə olan tələbat heç vaxt görünmədiyi kimi böyükdür. And uh, we as a responsible country, we take this into account and we try to support countries that face difficulties for various reasons. The trans-adiabatic pipe capacity is 10 billion cubic meters. So now we think about expansion. İndi isə biz onun genişləndirilməsi haqqında düşünürük. Çünki buna ehtiyac var. Əlbəttə, bu vaxtda çoxlu maliyyə vəsaitlərini, o cümlədən sıx əlaqələndirməni, əməkdaşlığı və bütün iqtisadi ölkələrlə fəal dialoqu tələb edəcək. Biz buna hazırıq. Azərbaycanın Energetika Nazirliyi və Dövlət Neft Şirkəti artıq bütün təlimatlarımı alıblar və onlar fəal danışıqlar aparırlar. Yerə gəlmişcən Bakı Enerji həftəsi gözəl fürsət olacaq. Çünki həmin mühüm məsələlərin müzakirəsi üçün qonaqlarımız arasında bir çox ölkələrdən üst səviyyəli rəsmilər var. Yeni zamanda əlbəttə biz Cəlil Qaz dəhlizinin komanda üzvləri, o cümlədən hökumətləri ilə fəal dialoqu davam etdirməliyik. Və görəm, çıxışında dövlət başçısı Azərbaycanın qaz hasilatı məsələsinə və Azərbaycan qazının ixracına xüsusi önəm verdi, xüsusi diqqət ayırdı. Nə üçün bu indiki məqamda vacibdir? təbii qaz ixrac imkanları bütün hallarda vacibdir və yalnız Azərbaycanın öz qaz mavi qazını ixrac edərək gəlir əldə etməsi baxımından. Deyil, eyni zamanda mavi qaza regionda və üsiyyətlə olan tələbin artması baxımından daha da aktualdır. Nəzərə alın ki, Azərbaycan mavi qaz xəsasatı son illər hiss edirən dərəcədə artırıb. 2018-ci ilə müqayisədə Azərbaycanın mavi qaz ehtiyacları 2 dəfə artaraq 43,9 milyard kubmetrə qədər illik yüksəldi və içərlətdiyimiz mavi qazın 13 milyard kubmetrinə daxili istehlak üçün, ə, digər qeyd olunduğu kimi 22 milyard kubmetr isə ə, xarici ə, ixraz üçün istifadə olunur ə, və üstərində Rusiya-Ukrayna müharibəsi kontekstində ə, regionda ə, mavi qaza tələbın artması və Avropa İttifaqının Azərbaycanlar daha çox mavi qaz almaq istəyi müşahidə olunur çünki bir sıralarda Azərbaycan Avropa İttifaqına ixraz etdiyi qazı Avropa nömrəli istehlakına müqayisə edirlər. Təbii ki, istərlə müqayisə lazımı da amma nəzərə alınsa ki Azərbaycan təbii ki, İtaliya istehləsin ola bilər amma daha çox İtaliya məabi qaz ixraz etməyimiz etməyimizə baxmır. Azərbaycan Avropanın eyni zamanda Brüssel Azərbaycan mavi qazıran Avropa növü hissələrinə ixracatında maraqlıdır. Kämil hissələrdə mavi qazdan asılıq daha yüksəkdir. Məsələn, Bolqarıstan Azərbaycanla 2 milyard kubmetr mavi qaz naqili almaq niyyətindədir. Bolqarıstanın bu ümumi istehlakının təxminən 50% deməkdir. Və eyni zamanda Ruminiya, Macaristan, Çexiya və digər Baltik ölkələri Azərbaycandan mavi qaz almaqda maraqlı ölkələr və onların ayrı-ayrılıqda ayrı Azərbaycandan mavi qaz alacaq. Beləsusanda mərkəzi Şərq Avropada yerləşən ölkələrin ümumi istehaki ilə Azərbaycanın mavi qazı almaq istədiyi Azərbaycan mavi qazının həcmini müqayisə etsək, o zaman təbii ki, enerji təhlükəsinə verilən töhfəni qiymətləndirmək çətindir. Ona görə də Avropa daha çox mavi qaz istəyir və təbii ki, Azərbaycan da bəlli həcmdə mavi qazı Avropaya nəql edir. Baxmayaraq ki, biz bu ilin ilk rübrünün əssərlərinə diqqət yetirsək, Azərbaycanın Avropaya ixrac etdiyi mavi qazın həcmi 2.5 dəfə artıb ötən il Azərbaycan Avropaya təxminən 900 milyard kubmetr mavi qaz naqilidir. Buyur bu rəqəm 11 milyard kubmetrə qədər yüksələcək, 10 milyard kubmetrdən daha artıq olacaq. Yəni artım tendensiyası var, amma Brüsselin istəyi daha böyükdür. Nəqi müəmm Azərbaycan bu dəqiqa üçün ya yaxud da ki, yaxın gələcəkdə özünün ixrac həcmlərini, qaz ixrac həcmlərini hansı səviyyəyə qədər artıra biləcəyini fikincə. Buna bağlı bir hansı proqnoz varma? Əslində Azərbaycanın e, Cənub Qaz dəhlizi layihəsinin əsas moderator ölkəsi olduğunu nəzərə alsaq və hasilatın həcminin də artdığını nəzərə alsaq, e, boru xətlərinin keçidlə diqqət yetirmək lazımdır. E, Bakı e, Bakının Tanap layihəsinin ümumi buraxılış həcmi 32-34 milyard kubmetrə qədər e, qaldırıla bilər, amma Tapla bağlı 20 milyard kubmetrdir hələlik. Bunun 10, 10 milyardını və bu il e, uğur məmədə dediyi kimi 11 milyarda qədər artması var. 11 milyarda qədər Azərbaycan qazıdır. Deməli Tanab e, e, layihəsinin tamamı olan Tap layihəsində əlavə bir o qədər də ən azı bir 10 milyard kubmetrə yaxın da qaz e, ixrac etmək mümkündür. Bu həm Azərbaycanın daxili istehsalı və hasilatının artırılması yolu ilə də mümkündür, Azərbaycanın tranzit ölkə kimi istifadə olunması kimi də mümkündür. Çünki bir neçə uğurlu layihələr və uğurlu danışıqlar olub və Azərbaycan bir çox layihələrin moderatoru kimi öz qazından başqa digər ölkələrin qazının da həmin boru xətləri vasitəsilə Avropaya çatdıra bilər. Amma bizim hasilatının artırılması perspektivləri də var. Açığı tamamilə Azərbaycanın yaxın zamanlarda əlavə olaraq 10 milyard kubmetr daha əlavə Avropaya qaz verməsi zamana bağlıdır, zaman alacaq. Amma hər halda aparılan işlər, qoyulan investisiyalar bir müddətdən sonra ə bir 20-30% yaxın aylarda, illərdə daha doğrusu, Tap layihəsi ilə Azərbaycan qazının ixracatını 12-13 milyard kubmetrə qədər çatdırması mümkündür. Amma əlavə digər ölkələrdən də alınacaq qazı da nəzərə alsaq, 20 milyard kubmetr qaz həcminin Tap layihəsində doldurulması yaxın illərdə kifayət qədər real görünür. Əltəmə müəmməd siz necə hesab edirsiniz? Azərbaycanın yaxın illərdə qaz hasilatını artırma imkanları nə qədərdir? Yəni biz bilirik ki, yeni yataqlarımız var, hansı ki, işlən işlənmə ə, mərhələsindədir. Amma bu artım nə qədər ola bilər? Eee, qeyd etdiyiniz kimi Azərbaycanda məlumdur ki, ən çox ə, qazın ə, çıxara bildiyimiz şahdəniz yatağıdır. Amma bundan əlavə digər resurslar da, digər mənbələr də var. Bunların hamısı bu gün üçün tam potensialda istifadə oluna bilmir. Bu dediyiniz sualın cavabı belə deyək ki, bir neçə amillə izah oluna bilər. Birincisi Azərbaycan özünün tam potensialı ilə istifadə edə bilmədi yataqları dövrəyə salmalıdır. İkincisi şahdəniz yatağındakı imkanlar genişləndirilə bilər. Bütün bu istiqamətdə digər bir məsələ də investisiyaların cəlbinə bağlı olacaq. Yəni əgər Azərbaycan bundan sonrakı illərdə çünki bələdiyyə xüsusi bir reallıq formalaşıb hazırda və bu reallıqda görsənir ki, Avropanın özü də Azərbaycanın qaz istehsalı artırmaqda çox maraqlıdır. Bu baxımdan Azərbaycan bunu fürsətə çevirərək düşünürəm ki, e, kifayət qədər investisiya cəlbinə fokuslanmalıdır və əgər e, Azərbaycan e, qeyd olunduğu e, gözlənildiyi şəkildə lazımi investisiyanı cəlb edə bilərsə, bu 1-ci mərhələdə e, Cənub Qaz dəhlizi vasitəsilə e, belə deyək, e, tapın e, tam potensialda istifadəsi, ondan sonrakı mərhələdə isə mən düşünürəm ki, bu ehtiyac əhmətli müddətdə Azərbaycanın ə, qazının Avropanın ə, belə deyək ki, qaz paylanma şəbəkələrinə qoşulması və xüsusilə ə, mərkəzi və şərqi Avropa ölkələrinin qaz ehtiyacının qarşılanmasında bu ə, belə de, bu perspektiv görünür. Fodman dünyada baş verən son hadisələr və bundan əvvəl də olanlar göstəril ki, ə, enerji yalnız bir xammal deyil Bu həmçinin də siyasi və iqtisadi əlaqələrin qurulmasında istifadə olunan amillərdən biridir. Bu baxımdan Azərbaycan qazını almaq istəyən ölkələri necə klassifikasiya edərdiz? Çox ə, maraqlı və yaxşı bir sualdır. Ə, belə deyək, Azərbaycan qazını almaq istəyən ölkələri ə, təhlükəsizlik risklərini və azaltmaq istəyən ölkələr kimi əsasən götürmək olar. Ə, bilirsiniz ki, açıq deyək, məsəl üçün Rusiya enerji vasitəsindən, özünün qaz ehtiyatları ehtiyatlarından bir siyasi təzyiq, rıçaq vasitəsi kimi istifadə edir. Amma Azərbaycan belə deyək ki, qaz sattığı ölkələr ölkələrə belə də ki, daxili işlərinə qarışmaq və yaxud bundan-harası bir siyasi məqsədlərlə istifadə etmək kimi belə də ki, təcrübə yoxdur. Məsəl üçün Gürcüstanı götürək. 2006-cı 2007-ci ilə qədər bir dövr var idi ki, Gürcüstan daha çox Rusiyadan enerji baxımından asılı idi. Qış dövründə dəfələrlə kəsilirdi. Qaz kəsilirdi, elektrik enerjisi kəsilirdi. Ona görə də bu ölkələri, belə deyək ki, Balkan ölkələri, mərkəzi Avropa ölkələri ənənəvi olaraq belə desək, Rusiyanın yumşaq gücünü və yaxud Rusiyanın təsir imkanlarının küç proyeksiyasının daha çox edə biləcəyi ölkələrdə. Ona görə də bu Bolqarıstanın özünü götürə bu gün bu yaxınlarda həmin ölkədə qalmaqallar baş verdi. Bu Gazpromla əlaqədar və belə də ki, məxfi imzalanmış sənədlər ortaya çıxdı. Ona görə də bu ilk növbədə belə də ki, təhlükəsizlik məsələsidir. Bu məsələ aktuallığını xüsusilə ə Rusiya Ukrayna müharibəsindən sonra ə, daha da kəskin şəkil ə, almağa başladı. Bilirsiniz, bu bir uzun bir müddət ərzində, uzun müddət ərzində deyəndə hardasa 10-15 il ərzində ə, 10 Avropayla bir eyfəri bir təvər oldu ki, enerji resurslarının əhəmiyyətini aşağı göz ardı eləməyə başladılar. Yeni enerji keçidi dövrü başladı. Yeni enerji keçidi dövrü əsas gətirərək bu bunun müəyyən əsasları var. Son 15 il ərzində indi burada ixracçılar var. Enerji texnologiyalarında bir inqilab dövrü yaşanmaqdadır. Effektivliyin artırılması, bu gün biz elektromobillərin dünyada sayının artması və bu kimi trendləri biz görürük. Bu indiki enerji böhranı, bu trendləri daha da ə, gücləndirəcək, ə, daha da stimul yaradacaq ki, enerji effektivliyini artsınlar. Eyni zamanda bu ə, enerji diversifikasiyası müxtəlif mənbələrə axtarışını ə, belə deyək ki, stimullaşdırdı. Biz mayın sonu, ə, iyunun əvvəlində 2 dəfə artıq görürük ki, Amerikadan ə məktub ə, Amerika prezidentinə məktub ə, vanlandı və kontentinə içəridə baxanda ə, hər dəfə enerji məsələsinin ə, belə deyək ki, öne çəkildiyini gördü. Ən vacibi, ən maraqlı məqam ondan ibarətdir ki, bunu Məs Demokrat administrasiyası elədi, hansı ki, Bayden Obama dövründə vitse prezident idi və onlar ənənəvi enerji resursdan ən ən ənənəvi enerji mənbələrinin ikinci plana keçirilməsi ə, ilə bağlı siyasət təbliğat belə deyək ki, işlər eliyirdilər, amma bu hal-hazırkı Böhra yenidən ənənəvi enerji mənbələrinin ə, siyasi, strateji, hərbi əhəmiyyətini ə, qald qaytardı və görə məmnuniyyət dövlət başçısının çıxışını izlədim. Elə bir təsəvvür yarandı ki, prezident daha sadə dillənsə söylədi ki, yeni qaz həcmlərini almaq üçün infrastruktur yaradılmalıdır, vəsait ayrılmalıdır bu infrastrukturə və Azərbaycan artıq Cənub Qaz dəhlizinin tikincisi zamanı olduğu üçün bunu öz gücünə etmək niyyətində deyil və eləcə də müəyyən qaz həcmlərinin zəmanətli alınacağı ilə bağlı bir razılaşma, bir müqavilə imzalanmalıdır. Nadircə düzgün də mənim bu təsəvvürlərim. Əlbəttə ki, müqavilələrə ehtiyac var, çünki bütün hallarda ehtiyatlarımız, mavi qaz ehtiyatlarımız əslində hasilatı artırmağa imkan verir. Yəni nəzərə alsa 2.5 trilyon kubmetr mavi qaz ehtiyatlarımız var, amma hasilatın artırılması üçün və daha çox mavi qazın hasil edilməsi üçün investisiya ehtiyacı var, sərmayə qoluşuna ehtiyac var. Qoluşu ehtiyac var. A, və əslində müqavilələr həm də sərmayənin cəlb edilməsi baxımından vacibdir. Əgər hər hansı bir ölkə və ya ittifaq daha çox mavi qaz istəyirsə, nə sait bar ilə sərmayə qolu şəhitə keçirməlidir. İnfrastrukturun genişləndirilməsi sözündə də təbii ki, mövcud infrastrukturun ötürmə qabiliyyətinin artırılması, artırılmasına ehtiyac var. Bütün bunlar sərmayə cəlb edir və Sənəd Cənub qaz sahəsi inşə edilən zaman, reallaşan zaman xeyri tərəddüdlər vardı, çünki Simetas mali dəyəri kifayət qədər bahaydı və hətta o zaman dünyanın ən bahalı investisiya layihəsi kimi xarakterizə olunurdu. 45 milyard dollarlıq bir büdcəsi var idi. Daha sonra 40.83 milyard dollarə qədər simetas azaldı, çünki təbii ki, səbəblərdən biri layihənin keçən ölkələrdə milli valyutaların dəyər itirməsi idi. Digər tərəfdən də müəyyən qənaət olundu və nəcə də simet azaldı. Amma yenə də kifayət qədər böyük bir vəsaitlə simet ilə çanib qazların reallaşdı və artıq yeni yalnız infrastrukturun genişlənməsi deyil, eyni zamanda hasilatın artırılması üçün sərmayə ehtiyacı var və yeni yataqların işlənməsi üçün sərmayə ehtiyacı var və təbii ki bu əsasən yeni müqavilələr və həmin kapitalın cəlb edilməsi baxımından vacibdir və təbii ki görkə rəhbərin də yanaşması və qeydləri ondan ibarətdir ki, əgər Avropa daha çox və o metrə garantisi belədirsə daha çox ə, mavi qaz istəyirsə, o zaman ə, bunun müqavilələrlə həyata keçirilməsinə ehtiyac var. Hə, Əvvəla istehsala gedən mavi qazın həmin ə, siz qeyd etdiniz kimi ölkələr tərəfindən alınması, hətta istehsala qədər, yəni satışa qədər olan mərhələlərin maliyyələşdirilməsi, investisiyanı cəlb etdirməsinə ehtiyac var. Eyni zamanda əsən Fəət müəllim qeyd etdi. Təbii ki, o yeni ə, enerji yanaşması ənənəvi enerji resurslarına hətta bəlkərlə də belə iqnoor eləmirdi. Ə, və xatırlayın Avropa Avrop İttifaqı uzun müddət idi ki, enerji tərkəslikli məsələsini gündəmə gətirib. Ə, amma enerji tərkəslikli indiki halda daha daha qısa müddətə, daha kəskin, çünki daha qısa müddətdə ə, məs, Süssan Əzrail Sakirin sonuna qədər Avropa İttifaqı Rusiyadan aldığı ə, neftin 92%-nə endirim edəcək ə, və Avropa İttifaqının neft ixalında Rusiyanın payı 27 faizdir. Qaz intixalında Rusiyanın payı 40%-dən çoxdur və nəcə də o boşalan yeri doldurmağa ehtiyac var və yeni alternativlərə ehtiyac var və eyni zamanda yerli alternativlər, kəmi alternativlər artıq yenidən Fəət Məhəmməd doğru qeyd elədi. Yenidən o siyasi alətə çevrilməsin. Yəni Rusiyanın yerini ə, öz resursları ilə siyasi alət kimi istifadə edəcək başqa bir ölkə tutmasın. Vətəpki Azərbaycan bu kontekstdə Avropa ittifaqı üçün daha uyğun tərəflər çünki Azərbaycan ə, mavi qaz və ya digər enerji resurslarından siyasi alə kimi istifadə etmir. Amma təbii ki, bəlli bir Azərbaycanın bəlli bir həcmli hasilatı var ə, və hasilatın Avropa İttifaqının istədiyi hasilatın əldə edilməsi üçün də müqavilə ehtiyacı var, investisiya ehtiyacı var. Ona görə də burdasın iki tərəflidir. Əgər Avropa İttifaqı daha çox sərmayəli qoruluşunda maraqlı olacaqsa, daha səxəməktəşli yalnız mavi qazı istifadə etməkdir, həm də ə, sərmayə qorusu. O zaman ə, bəlli həzmələrə daha qısa müddətə çatmaq Buyur, mümkün olar. Bu gün fəz burada vacib ə, məqam ondan ibarətdir. Kənd biz avropalı ə, sərmayəçiləri dəvət edirik ki, onlar investisiya qoysunlar. Burada bilirsiniz necədir. Həm də bu onları ə, təhlükəsizlik risklərini bölüşməyə çağırmaq deməkdir. Ə, çünki bu ə, layihələr Azərbaycan tək başına öz gücünə bunu edərsə, Azərbaycan qarşı müəyyən siyasi risklər və təhdidlərin miqyası da təhdidlərin miqyası da arta bilər və əgər bu təhlükəsizlik riskləri bölünməsə, Azərbaycan bununla bu risklərlə tək başına üzbə-üz qala bilər. Ona görə də bu investisiyanın cəlb olunması məsələsi çox vacib məsələdir. Digər tərəfdən, ötən müddət ərzində, halı 2014-15-16-cı illərdə bu ritorik olaraq, nəzəri olaraq Türkmənistanın bu layihəyə qoşulması, birləşdirilməsi məsələsi müzakirə olunanda ə belə deyək ki, ə, Azərbaycanlı ekspertlər həmişə qarşı tərəfə iddia, ə, belə deyək ki, arqument ortaya qoyurlar ki, gəlin bunun risklərini bir yerdə bölüşək. Çünki əgər Qərb bu risklər bölüşməsə, əvvəl ə, belə deyək ki, Bakı-Tbilisi-Ceyhanın reallaşması üçün Amerikanın dəstəyi, riski bölüşməyi ə, çox mühüm rol oynadı Britaniyanın. Bəli, həm də Britaniyanı çox, çox mühüm rol oynadı. İndi də əgər bu miqyas genişlənəcəksə, o miqyas bölünəcəksə bu təhlükəsizlik riskləri Azərbaycanın birisi sözdə ə, Azərbaycana garantiyə verə bilərlər, amma ortada investisiya olanda Ə, pulunu onu, pul pulunu qorumaq üçün Azərbaycanı bu risklərdən <coughs> qorumağa məcbur olacaqlar. Natxan buyurun. Burada bir önəmli məqam da ondan ibarətdir ki, e, niyə uzunmüddətli müqavilələr vacibdir? Qaz e, hasilatında və ixracatında bu əminlik yaradır. Əminlik yaradır ki, hətta qaz hasil olunmadan öncə sənin satdığın ölkələr və həcmlər və hətta bəlli qiymət formulaları da ə məlum olur çünki çıxmamış satılır. Bəli, artı. yəni neftə bağlı bir formul var qazın qiymətinin hesablanması. Bir də birja qiymətləri var. Hansılar ki, indi məsələn Avropada ə, çox yüksəkdir, həddindən artıq yüksəkdir. Bəzi hallarda hətta rekord hədlərə çatdı 3000 dollarları gördü qaz qiymətləri. Azərbaycanın istəyi budur ki, əvvəlcədən ə, təsbit olunmuş müqavilələr olsun, satış həcmləri ilə bağlı. Hı -hı və qiymətlərin ümumi çərçivəsi ilə bağlıdır. Bu gün təbii ki, həmin qiymətləri həmen söyləmək mümkün deyil, amma çərçivə saziş ola bilər ki, hansı formula ilə qiymətlər hesablanacaq. Bəzi Avropa ölkələri və şirkətlərinin istəyi ondan ibarətdir ki, qaz hasil olandan sonra, artıq bazara çıxandan sonra birjadakı qiymətlərə uyğun olaraq müqavilələr bağlansın. Əslında bunun riskləri var. Ona görə də Azərbaycan tərəfi mənimlə gəlir ki, uzunmüddətli müqavilələrdə israrlıdır. Birdə Azərbaycanın önəmli e, tərəflərindən biri qaz təchizatında ondan ibarətdir ki, ümumi götürəndə bəli, Avropa Birliyinin, Avropanın ümumilikdə e, qaza ehtiyacı ildə 510 milyard kubmetrdir. Böyük bir rəqəmdir. Həddindən artıq, artıq böyük rəqəmdir və Azərbaycan təbii ki, burada birbaşa alternativ ola bilməz. Amma elə ölkələr var ki, bayaq da Vüqar müəllim qeyd elədi, elə ölkələr var ki, orada Azərbaycanın iştiraki kifayət qədər ciddi təhlükəçilik eə e, garantisi zəmanəti verir həmin ölkələrə. Əsasən də şərqi Avropa ölkələridir, cənubi Avropa ölkələridir. Ölkələr Bəli. Bu ölkələr ki, e, e, siyasi e, ambisiyaları e, bərbədə yüksək deyil, amma böyük oyunların e, qurbanı ola bilərlər və Azərbaycanın burada həm də özündən başqa başqa formularla qazın e, həmin borulara qoşulması imkanları da var. Məsələn, bu yaxınlarda maraqlı bir müqavilə oldu. Türkmenistan, İran və Azərbaycanın swap müqaviləsi oldu. Əslində Faktiki olaraq Türkmenistan qazının bir hissəsinin bu müqavilə vasitəsilə Azərbaycan üzərindən Avropaya çatdırılması başqa adla çatdırılması mümkündür. Bundan başqa bu yaxınlarda müqavilələr daha doğrusu danışıqlar gedir. Həm İsrail qazının da Türkiyə üzərindən həmin boru tənab və tap vasitəsilə Avropa çatdırılması. Yəni maraqlı layihələr çoxdur. Amma ilk növbədə nə lazımdır? Təbii ki, investisiyalar, investisiyaların zəmanəti, siyasi dəstək və risklərin bölüşdürülməsi. Bunlar çox vacib amillərdir. Altı mən Azərbaycan qaz ixracçısı olmaqla yanaşı, eyni zamanda qaz tranzit edən ölkə, qaz tranzitini həyata keçirən ölkə də ola bilər. Bizim qonşuluğumuzda Türkmənistan var ə qaz ehtiyatlarına görə səf elemənsə dünyada 4-cü yerdədir. Bizim qonşuluğumuzda İran var, hansı ki Cənubi Pars yatağının açıldığını elan edib ki, orada kifayət qədər böyük qaz ehtiyatlarının olduğunu bəyan eləyir. Yəni Azərbaycanın tranzit ölkəsi olması ə, ehtimalı nə qədərdir? Ə əhəmiyyətli bir məsələyə diqqət çəkib ona vurğu etmək istəyirəm. Zaman baxımından ə, əslində ə, Azərbaycan çox yaxşı fürsətlərin olduğu bir zaman dilimində ik hal-hazırda. Çünki bir tərəfdən biz layihələrimizi uzun illərdən bəri planlanan layihələrin həyata keçirilmə mərhələsindəyik. Digər tərəfdən ən böyük bazar olaraq Avropaya yönəldiyimiz bazarda ehtiyac üst səviyyədədir və eyni zamanda ə, bir resurs ölkəsi olaraq ə, neftin və qazın qiymətlərinin yüksək olması bu müddətin, bu zamanın çox yaxşı dəyərləndirilməsini tələb edir və ümid edirəm ki, biz bu bu fürsətdən istifadə edəcəyik. Transit məsələsinə gəldincə, əslində regional olaraq Avropanın marağında olan qaz təchizatçısı ölkələr baxımından etibarlılıq şərti əhəmiylidir və biz keçən bu döyəm ərzində xüsusilə mən düşünürəm ki, İkinci Qarabağ müharibəsinin də əks sadiyyətlə əsasən həll olunduğunu nəzərə alsaq, müəyyən problemlər qalmaqla birlikdə biz bu etibarlılıq nöqtəsində də bir güvən veririk Avropaya. 3-cü bir məsələ Azərbaycanın özünün ehtiyatları ilə bərabər yerləşdiyi coğrafi mövqe olaraq sizin də qeyd etdiyiniz kimi, bir tərəfdən Mərkəzi Asiyanın, digər tərəfdən İranın və bu coğrafiyada olan ölkələrin neft və qaz ehtiyatlarının tranzit ölkəsi kimi çıxış etmə imkanları yüksəkdir. Digər tərəfdən azad olunmuş torpaqlarda bizim fokuslandığımız Zəngəzur dəhlizinin açılması və bizim burada ancaq qeyd olunduğu kimi əmtəə, əmtəələrin daşınması deyil, yüklərin daşınması deyil, eyni zamanda bu dəhlizin də enerji daşıyıcıları üçün istifadə oluna biləcəyini düşünürəm və düşünürəm ki, gələcəkdə bu istiqamətdə Azərbaycan sadəcə öz resurslarını deyil, region ölkələrinin də resurslarını tranzit olaraq keçirə bilər. Yalnız bir məqamı əlavə olaraq qeyd etməyə zərurət et hiss edirəm. E, biz e, bu bu məsellərə fokuslandığımız zaman düşünürəm ki, e, nəzərə almalıyıq ki, bu 2020-ci illərin reallığıdır. 2030-cu il, illərin reallığını biz indidən düşünməliyik və mən mən artıq xüsusilə bu reallıqda e, hamımız hiss edirik ki, 2030-cu illər alternativ enerjinin, bərpa olunan enerjinin dövrü olacaq. Bəli. Yəni biz bu periodu 2020-li illəri bəlkə də yaxşı nəticə ilə götürə bilərik, amma 2030-lar üçün mütləq plan qurmalıyıq. Bunu ünçün mən belə bir təklif ümumiyyətlə səsləndirərdim ki, bəlkə də biz bu gün üçün daxili ehtiyatlar daxili resurslarla daxili ehtiyacları da ödüyük. Bəlkə də biz investisiya fokusunu daha çox bir tərəfdən mövcud qaz resurslarının istifadəsinə yönəldirşən yəni, digər tərəfdən alternativ enerji yönümlülünü prioritet seçməliyik ki, alternativ enerji ilə öz ehtiyaclarımızı qarşılayaq və digər resursları bizə ehtiyac olan Avropa ölkələrinə olsa kifayət qədər ehtiyac Var. bunu Onu... yönləndirdilər və burada da özümüzün infrastrukturunu formalaşdıraq. Cənab Can prezidentin çıxışında bu ənənəvi enerji belədiyək ki, resursların tədbiridir də. Amma cənab prezidentin çıxışına biz fikir versək, ə çıxışının müəyyən bir hissəsi və əhəmiyyətli hissəsi ona həsr olunmuşdur ki, Azərbaycan paralel olaraq alternativ enerji mənbələrinin inkişafına fokuslanır və bu sahəyə investisiya artır. Bu deməkdir ki, fəqət mən ilə bu yəni düşmüşkən Instagram tamaşaçılarımıza həmin çıxışdan həmin insanı təqdim edəyəm, ondan sonra müzakirəmizə davam edəcəyəm. Bu il biz artıq dünyanın aparıcı enerji şirkətləri olan Aqua Power və Master şirkətləri ilə iki təməl qoyma mərasimi keçirmişik. Hazırda biri günəş, digəri isə külək olmaqla iki elektrik stansiyası inşa olunur ki, onların birgə istehsal gücü 470 megavatdır gələnil bu iki stansiya istifadəyə veriləcək və bu yalnız başlanğıcdır çünki biz artıq yenilənən enerji ilə məşğul olan bir çox aparıcı enerji şirkətləri ilə fəal danışıqlar mərhələsindəyik Xəzər dənizinin nəhəng potensialı var və artıq bu hesablamalar aparılıb mənə verilən məlumata əsasən Xəzər dənizinin Azərbaycan sektorunda potensialı 150 min meqavat təşkil edir Yəni bu nəhəng bir həcmdir. Ən azı zamanda 2-ci Qarabağ müharibəsi nəticəsində işğaldan azad olunmuş ərazilərdə, xüsusilə də Kəlbəcər və Laçının potensialının 9-10 meqavat olduğunu hesab edirik. Burada söhbət külək və günəş enerjisindən gedir. Bura hidroeletrik enerjisini əlavə etsək, hansı ki onun da böyük potensialı var. Bura daha 1000 megavat və ya artıq güc əlavə etmək olar. Bütün bunlar bizim hökumətimiz tərəfindən ciddi şəkildə nəzərdən keçirilir və tərfonla enerjiə nə qədər çox sərmayə qoyulacaq, bir o qədər qaza qənayət ediləcək və ixrac olunacaq. Bu təbii idi. Fordam gördüyünüz kimi, cəhan prezidentin çıxışından da göründü ki, Azərbaycan hökumətinin bununla bağlı konkret strategiyası var və bu strateji həyati keçici ol xüsusən də höquma işğaldan azad olunmuş ərazilərdə bu layihələr, iri layihələr olaraq reallaşdırılır. Məqsəd anladığımız qədərincə bahalı və ixrac olunması mümkün olan qazı elektrik generasiyası ilə üçün yandırmaq deyil, onu ixrac etməkdir və ekoloji baxımdan təmiz və yaşıl enerjetikadan Azərbaycanın daxili tələbatını ödəməkdir. Düz anlıyıırıq mı? Tepki məqsədlərindən biri daha çox qaz ixrazatına nail olmaqdır, çünki nəseh etbərən daxili istehlakın həcmi azalırsa, ə, həmin həcmi, azalmış həcmi ixraz etmək mümkün. Amma eyni zamanda ə, bizim əslində daxili istehlakımız kifayət qədər böyükdür. Biz Azərbaycan iqtisadiyatına ən iqtisadiyyata malik olan Mərkəzi Şərqi Avropa ölkələri ilə müqayisə etsək, təxminən 2 2.5 dəfə biz daha çox qaz istehlak edirik. İtkilər və itkilər də var, amma Təbii ki, bunun səbəblərindən biri itkilərdir. Əslində biz bu məsələnin də səbəbini daha dərindən araşdırması məqsədə uyğun olar, çünki 13 milyard kub metr Avropada evet, aparıcı ölkələrin istehlakıdır. İqtisadiyyat kifayət qədər böyük olan ölkələr haqqında ə isələk ki, təkcə burada iski var, digər məqam əsasən də binalarda mərkəzləşdirilmiş isili sisteminin olmaması və fərdi isili sistemlərin istifadə olunması nəticəsində daha çox qazın isələk edilməsinə gətirib çıxarır. Ona görə də ə, həm alternativ mərmələrdən istifadə olunması, eyni zamanda ə, qaz iflilərinin həzminin azaldılması və bütün üstəsən yeni inşa edilən binalarda yalnız mərkəd, mərkəzləşdirilmiş isili sisteminin quraşdırılması kimi Ə, məsələn bəzi ölkələrdə bu məcburidir. O cümlədən Avropa ölkələrində onun icbari hala gətirilməsi çox vacibdir ki, həm qaz ik ə, ikisinin qarşısını almaq mümkün olsun, həm də təbii ki, ə, vətəndaşlarımızın kommunal xidmətlər üzrə ə, xərcini azaltmaq mümkün olsun. Çünki əks halda setan bu xərcin də azalmasına gətirib çıxara bilər. Ə, çünki əgər mərkəzləşdirmiş olmayanda artıq evdə daha çox qaz iseylək olur, çünki digər ə, evin yalnız evin ə, ev hissəsi qızır, digər o ə, qeyri yaşayış xəzarı soyuq olduğuna görə bu daha çox mavi qaz istehlakı deməkdir. Ona görə də həm istehlakın azalması, həm də təbii ki, yəni bu yol istehlakın azalması, eyni zamanda alternativ mənbələrdən istifadə etmək, istehlakın azalması, daxili istehlakın azalması, daha çox ə, ixraz imkanları deməkdir və təbii ki, həm də bu da ölkəyə daxil olan avalan həcmin artırılması baxımından da vacibdir. Bu münasibətdə əslında doğrudan da bizim Azərbaycanın qarşısında bir 8 illik dövəm var. Vələ çox şərti olaraq 30-cu ilə qədər bir dövəm var ki, iri qiymətlər, böyük qiymətlər olacaq enerji sektorunda, ənənəvi enerji sektorunda, neft qaz sektor qiymətləri təqribən 28-ci 30-cu ilə qədər yüksək olması gözlənilir. Bu həm də nə qədər qərbə səs sensə də yeni enerji keçidinə baş verməsi üçün də lazımdır. Çünki baha neft, baha qaz alternativ enerjiə daha çox investisiya ə, sərf olunmasına səbəb olur. Azərbaycanda böyük bir şirkət də məsələn mə artıq bu bəli. sahəyə investisiya qoymaq istəyib. Bəli. Amma deyib. bunu biz doğru dəyərləndirməliyik. Yəni biz düşünməli deyilik ki, biz 30-cu ildən sonra da neft 100 dollar civarında olacaq, qaz 1000 dollar civarında olacaq və biz bunun hesabına ölkə iqtisadiyyatını irə bu günə qədər olduğu kimi irəli apara biləcəyik. Yəni alternativ enerji keçid tək alternativ enerji istehsalı deyil. Bu yeni texnologiyalardır, yeni iş yerləridir, yeni elmi araşdırmalardır və kifayət qədər potensialı da var Azərbaycanın ya iqlim olaraq potensialı var, təbiət olaraq potensialı var, amma burada bir önəmli məsələ də ondan ibarətdir ki, biz texnologiyalardan və istehsal məsələlərindən asıllığımız haqqında da düşünməliyik. Yəni 30-cu ilə qədər Azərbaycanda müasir yunaş panellərinin istehsalı ilə məşğul olan özümüzün müasir zavodumuz da olmalıdır. Elmi mütəxəssislərimiz olmalıdır. Bunun təmirinə xərclənən vəsait xaricə yox, daxildə qalmalıdır. O cümlədən kül külək generatorları. Onlar, yəni bir müddət elə bir vəziyyət yarana bilər ki, biz tam idxaldan aslı olsaq, həmin e e komponentlərdən bir müddətdən sonra necə ki, indi neftdən, qazdan aslı ölkələr var. Bir müddətdən sonra həmin komponentlərdən də asılı olacaqlar. Yəni texnologiyadan asılı olacaqlar. Bəli, texnologiya asılı deyildi. ölkələr yaranacaq. Və Azərbaycan bunu bilməlidir, görməlidir və o asıllığın indidən aradan qaldırılması üçün elmi bazalar qurulmalıdır, laboratoriyalar qurulmalıdır, yerli istehsal sahələri yaradılmalıdır, birgə istehsalar yaradılmalıdır. Çünki zətn perspektiv budur. Yəni biz dünyanın gedişatı onu göstərir ki, yaxın 10 ildə tam başqa bir enerji mənzərəsi ilə qarşı-qarşıya qalacağıq. Və Azərbaycan çox yaxşı ki, indidən bu vaxt da düşünür, addımlar atır. Amma asıllıq olmasın, deyən özümüzün potensialımızı da genişləndirməliyik. Altan, bu gün sizə maraqlı məlumat. Orada texnologiya daima olaraq yenilənməsi, əslində alternativ enerjiyə də ənənəvi enerjiyə səlan əsas fərqlərdən bir ondan ibarət ki, ə, texnologiya daimi yenilənir, yəni update olur. Ona görə yenilənir ki, o orada texnologiyanın əsas məqsədi də hədəflərindən biri xərizin azaldılmasıdır. Maydər aşağı salın. Maydər aşağı salın çünki əvvəlkər 10 il öncə alternativ enerjiyə maraq niyə aşağı idi? Çünki xərç sifət kədər yüksək idi. Və 10 son dekadada alternativ enerjinin xərci təxminən 70%-ə yaxın azaldı. Nə azalırsən çünki təhlil. Azalmaq təbi, çünki texnologiya yeniləlib. Yeni texnologiya gəlir və yeni texnologiyayla və istehsal onla görəsən o ə, ümumi seyrlikdə alternativ enerjinin payına bağlı hədəflər həm də onu yığğunlaşdırır ki, texnologiya xərci azaldacaq və xərc azaldıqsan təbii ki, biznesin marağı artar. Çünki burada tariflər çox önəmlidir. Azərbaycan üçün alternativ enerji növmü istehsalat payının artırılması üçün də təbii ki, tariflər, burada tarif siyasəti və yeniləşməlidir. Burada təbii ki, dövlətin subsidiya xərci məlum olmalı, çünki sahibkar həmin mövcud hətta mövcud texnologiyana sahibkar onu istehsal edib, mövcud tarifləri sata bilməyəcək. Belə ki, dövlətin subsidiyası olmalı, dövlət xərclərinin bir hissəsini üzərinə götürməli ki, özəl biznes sektora girsin və özəl biznes onu istehsal edib mövcud tariflərlə satıb gəlir əldə edə bilsin. Və üzr istəyirəm bir cümlə əlavə edeyim. Burada çox maraqlı bir detal var. Bizdə əhalinin özünə də bunda maraq yaradılmalıdır. Əhalinin özü məsəl Aran rayonlarında çox gözəl günəş İndi isə yaxşı bir birləşib, birləşib. panel qurulur. Və olmaq, o artıq qalan enerjinin dövlətə və ya hoxud da paylayıcı şirkətə, dövlət qurumları geri, geri satılması ilə bağlı qanunvericilik baza yaradılmalıdır və insanların marağı olmalıdır. Türkiyədə bu işliyir, kifayət qədər də uğurla işliyir. Yəni belə olsa əhalimizin də bu prosesə qoşulması çox vacib effekt yarada bilər. Altəniz siz United Ghat mərkəzinin rəhbərisiniz dünən äh milelimlar akademiyasının nümayəndəsi Rəsim Məlim studiyamızdaydı. Rəsim Məlikulyev akademik o texnologiyaların inkişafının vacibliyindən danışdı. Bugün bu gün bu sudyə yenidən bu məsələ qaldırılıb və eyni zamanda da qanunvericiliyin təkmilləşdirilməsinə ehtiyac duyulur məs yaşlı enerjetikanın ixtiraflatdırılması üçün. Bu istiqamətdə Azərbaycan da elmi araşdırmalar var mı? Çünki göründən budur ki, yaxın bir neçə ildə bu çox prinsipal və çox vacib bir sahə olacaq. Bu dediyiniz məsələ əslində eyni zamanda elmə baxış siyasətinin yenidən gözdən keçirilməsi məsələsini gündəmə gətirir. Çünki bilirik, bilirsiniz ki, bu gün üçün bizdə elmə münasibətdə universitetlər və elmi tədqiqatlara aparan akademiya sistemi bir-birindən fərqli bələdiyyə ik proses içərisindədir. Universitetlər daha çox tədrislə, akademiyə isə daha çox elm ilə məşğul olan qurumlar kimi bələdiyyə öz varlığını sürdürürlər. Bu ümmlülükdə konseptual olaraq bu yanaşma dəyişməliydi. Yəni universitetlər eyni zamanda elm ilə məşğul olan institutlar halına gətirilməli və bu bu gün üçün bəlkə sual ola bilər ki, bu gün bunun öndə əngəlmi var ki, ə, universitet elm ilə məşğul ola bilmir? Bəli var. Çünki bu gün üçün universitet müəlliminin fəaliyyət bələdiyyə yükü daha çox tədrislə əlaqəlidir. Yəni həftəlik deyək ki, illik olaraq 500 saatla 700 saat arasında, həftəlik desək 20 saata yaxın bir müddətini auditoriyada keçirməli. E, yanaşma necədir? Biz yenidən vəlasibəti kəşf edəməyəcəyimizə görə, e, bu yanaşma var artıq. Yəni ta ki bu gün qərb universitetləri inkişaf etmiş ölkələrin nüfuzlu universitetlərinə baxdığımız zaman, burada tədqiqatın özü, tədqiqat mərkəzləri, tədqiqat institutları və bunlar e, eyni zamanda burada fəaliyyət göstərir tədqiqatçılar üçün eyni zamanda belə deyək ştat meydanə gətirilir. Yəni bu gün bizdə də tədqiqat mərkəzləri, universitetlər də var, amma məlumat üçün deyim ki, bunların hamısı ictimai əsaslarla çalışan yerlərdir. Yəni burada bu tədqiqatçılar bunun müqabilində əməkləri o şəkildə qiymətləndirilmir. Yəni əmək haqqı almırlar. Daha sadə bir ifadə ilə desək, əlbəttə bu yanaşma dəyişildi zaman universitetlərə də bu tədqiqat imkanları, tədqiqat mərkəzlərinin yarad olması, qurulması və bu istiqamət e, aparıldığı zaman düşünürəm ki, bu mütləq şəkildə artıq texnologiya sahədə də, iqtisadi sahədə də e, yeni yanaşmaların, modellərin ortaya çıxması. Yəni bununla bağlı ciddi qərarlar alınacaq. Amma mövcud qaydalar altay müəllim, hər hansı bir qadağa, yəni universitetin VM mərkəzinə çevrilməsi məğluri, yəni hər hansı bir qadağalar müəyyənləşdirmir. Qadağa Nazir Nazır və və Kabinetinin qaydaları, eyni zamanda yəni sizin çalışdığınız universitetdə, yəni Mənim təəssüratladığım bilimlə çalışdığım universitet də artıq ə, publik hüquqi şəxs və B mərkəzinə çevrilmə tədqiqat aparma imkanları var. Am məncə əsas məsələlərdən biri üstünsən, yəni qeyd etdiyimiz yeni sahələrlə bağlı alternativ enerji qaynağı. Alternativ energetikaya daxil olmaqla bəli. Yəni hansı səviyyədə o tədqiqatlara aparmaq potensialı var? Məncə sual da, suallardan biri budur. İndi etiraf etmək lazımdır ki, o sahə iqtisadlaşmış kadrlarımız ə, kifayət qədər azdır. Bu universitetlərin beyin mərkəzinə çevrilməsi üçün universitetlərin tə, beyin tədqiqat potensialı olmalıdır. Ya yəni, universitet dəyişib, ə, qaydaları dəyişib yeni qaydalarla beyin mərkəzi adlandırmaq olar. Amma universitet təki, yerli universiteti kimi digər Amerika Birləşməsinin ştatlarda fəaliyyət göstərən universitetlər kimi beyin mərkəzinə çevrilmirsə o ona potensial yoxsa beyin mərkəzinə çevrilmir. Biz məsələ birləşmə şəhrlərdə Natiqəm. Biz baxsa bütün ixtiralar, son ixtiralar isə sosial şəbəkələr, digər, digər ixtiramsa universitetlərdən gəlib. Tələbələr, çoxu da tələbələrdən gəlib. Amma əvvəllər kiçik orta məktəbdən gəlirdi, kiçik biznesdən gəlirdi. Amma artıq son dekadada, son ildə o o ixtiralar gəlir universitetlərin, çünki beyin mərkəzinə çevriliblər. O təbii ki o baxımdan mənzərə gönek də bu sahədə ən uğurlu təcrübəyə malik olan universitetlərdən yəni, biridir amma yenə də dəsəylənməsinə ehtiyac var təəssüf ki bu çox geniş müzakirə fəaləti <laughs> olacaq bir mövzudur sadəcə olaraq alternativ energetikanın inkişafı baxımından Məhz Natiq bəy qeyd etdiyi kimi elmin inkişafı və eləcə də qanunvericinin təkmilləşdirilməsi ilə bağlı ciddi işlərin görülməsinə ehtiyac var. Çünki indidən bu işlər görülməli ki, 2030-cu ildə biz artıq qanunvericinin transformasiyasını, sadə bir, bir fərqli deyim ki, yeni bu istiqamətdə yeni qanun layihəsi hazırlanır və yeni qanun layihəsində əslində bizim burada müzakirə etdiyimiz ə bizə olan məlumata görə xeyir hissəsi hiss, hiss, səhatə olunur və bəlkə də hamısı səhatə olunacaq. Əhalinin iştirak məsələsi. Də. O məsələlər də təbii müzakirə olunur. İndi qanun layihəsi hələlik parlamentə təqdim olunmayıb. Düzdür, mövcud qanunvericiliyə müəyyən dəyişikliklər oldu, amma yeni qanun layihəsi hazırlanır və əminəm ki, həmin qanun layihəsində o məsələlər olacaq və ata o məsələ nəzər tutulması bilir müzakirə zamanı o məsələləri təklif edəcək. E, i̇ndi mən istədim qədağ ənənəvi enerji məsələsinə və biz e, müzakirələrimiz keçdi bilədək diqqətdən kənarda qaldı e, qara qızılə, yəni neftə. E, Neft də dünyada ciddi formada silah siyasi silah kimi istifadə edilir. Ən azından ən azından biz yadımıza sala bilərik bu Avropa Birliyinin 6-cı sanksiya paketini Rusiyaya qarşı neftin ixracına məhdudiyyətin qoyulmasını. Eyni zamanda yadımıza düşə bilər ki, Qazaxstandan Rusiya bir müddət əvvəl Qazaxstan neftinin ə, Xəzər bor kəmər sistemi ilə nəqlinə müəyyən səbəblərdən qadağa qoymuşdu. Yəni bu da çox vacib aspektdir. Sizcə hesab edirsiniz? Əgər pis Bizim. Xoğurəm siz necə bilirsiniz. Hal-hazırda Qazaxstan neftinin Azərbaycan ərazisi ilə tranziti mümkündürmü və bunun hesabına ə, Avropanın neftlə təminatında da Azərbaycan mühüm rol oynaya bilərmi? Ə, bəlkə dediyim kimi Qazaxstan nefti Avropa istehlakında 8%ə yaxın belə bir rəqəm deyirlər. Ə, təbii ki, ə, bu Rusiya qarşı sanksiyalar, Bunlar, onlar əsasən Novorossiysk limanına onu çıxardırdılar və bir çox artıq treydərlər Novorossiysk-dən Qazaq neftini almaqdan yan sanksiyalarla üzləşməyə qorxduqlarına görə alın. və bu Qazaxstanın özünü təşviq eləyir ki, Bakı-Tbilisi-Ceyhan xəttini istifadə etsin. İndi mən bunun tam texniki detallarını bilmirəm ki, Azərbaycan bu neftin nə qədər maksimum belə deyək ki, ham hissəsini götürüb öz üzərindən Ceyhana çatdıra bilər. Artıq ə kifayət kifayət qədər artıb amma məyəllə gəlir ki bu artım daha çox ola bilər bu, amma yerdə olan infrastrukturun onun limitləri var ki bunu belə deyək ki, daha da artırmaq əsasən tankerlərlə və yaxud da ki, belə deyək ki, liman vasitəsilə daşınır. Bunun kapasitası, imkanları nə qədərdir, mən onu dəqiqləşdirə bilmirəm. Mən ümumilikdə Bakı-Tbilisi-Ceyhanın gündəlik neft daşıma qabiliyyəti 1 milyon barilə yaxındır. Və hələlik bu bir az artıq. artıq. 1 milyon barildən bir az artıqdır. Və Azərbaycanın özünün bu gün ixrac etdiyi E, neftin həcmi bunun yarısı qədərdir, yarısı e, qədərdir. E, yarısına çatır. Yarısına çatır. Ötən il 450 min baril. 450 də təbii əmlə doğru. Yəni bizim potensial var ki, təqribən özümüz istehsal edib ixrac etdiyimiz qədər də tranzit ölkəsinə çevirə bilərik və Qazaxstan burada ən vacib e, tərəfdaşlardan biri ola bilər və Qazaxstanın potensialı gündəlik 1.2, 1.3 milyon baril neft çıxarda bilər e, dünya bazarlarına və ən yaxşı bazar da təbii ki Avropa bazarıdır və ən uğurlu marşrut da Azərbaycan üzərindən keçir. Amma Fuad müəmmim haqlıdır, infrastrukturla bağlı bəlli problemlər var. Xəzər dənizi üzərindən daşımalarla bizdə boru xətti yoxdur. Transxəzərin də qaz variantı, nə neft variantını və zamanında Rusiyanın müəyyən əngəllərinə görə çəkilmədi, mümkün olmadı. Boru olsaydı, boru olsaydı heç bir problem, problem olmayacaqdı. Amma tankerlərlə daşınmaqla mümkündür. Bu xərci çox olur. Bəli, xərci də çox olur, həm də Xəzərin balaca bir dəniz olmasına baxmayaraq hava müxalifəti də olur, necə deyirlər, havası tez-tez qasırğalar olur. Gəmiçilik üçün bəli, çox məhdud bir bildirmə. Bəli, ona görə də bəldə problemlər olur. Amma Qazaxıstan neftinin Novorussiyadan gedən neftin ən azı yarısının Azərbaycan üzərindən keçməsi infrastruktur olaraq mümkündür. Azərbaycanın tək Geri gelmişkən Bakı-Tbilisi Ceyhan deyil. Bakı-Subsaq Bəli, Subsaq vasitəsilə və vaqonlar vasitəsilə, yəni dəmir yolu vasitəsilə də Gürcistan'a, yəni Gürcistan limanlarına çatdırılması mümkündür. E, Altaım, bu məsələdə ə, Azərbaycanın imkanları barədə sizin fikrinizi öyrənmək istəyirəm. Bir çox neft mütəxəssisləri bəyan edirlər ki, Bakı-Ceyhan boru kəməlinə daha çox qazaqlar öz neftlərini Azərbaycan neftindən keyfiyyət baxımından çox ciddi formada fərqləndiyi üçün ə, dəmir yolu ilə daşımağa üstünlük verirlər. Ə, Bu Azerbaycan için hansı yeni perspektifler açar? Yəni mətta Azərbaycan neftinin əgər keyfiyyət məsələsi aidən məsələlədir ki, ən yəni keyfiyyətli kateqoriyaya aiddir və o baxımdan Azərbaycanın öz neftini ixrac etməyə, xariciyə çıxarmamaq və bununla əlaqədar hər hansı bir problemi yoxdur. Amma Qazaxstanla əlaqədar Qazaxstanın Azərbaycan qədər ə, belə deyək, öz resurslarını ə, ciddi şaxəlləndirilmiş şəkildə dünya bazarına, xüsusilə Avropa istiqamətinə istiqamətləndirmək üçün çox alternativ yoxdur. Bu baxımdan ə, düşünürəm ki, ə, Azərbaycan bu gün üçün bir alternativ ola bilər. Amma ə, nəzərə alsaq ki, burada müddətdən bəs etdik. Ə, yeni bu ə, bu müddət ərzində mən düşünmürəm ki, hətta problemlər həll olunsa belə ə, Transxəzər boru kəmərləri ə. məsələsi gündəmə gəlsin. Bu bu, bu gözlənilən deyil. Amma ə, dəniz daşımacılığı, tankerlərlə daşıma və digər yollarla bir şəkildə qismən də olsa Qazaxstan neftinin bizim üzərimizdən daşınması reallıq istəmə bilər. Hörmətli qonaqlar, verişimizə ayrılan vaxt başa çatdı. Sizə studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Əziz tamaşaçılar, göründüyü kimi Azərbaycanın Avropanın enerji təminatında böyük rol oynaya bilər və Azərbaycan bu istiqamətdə müəyyən addımlar da atır. Azərbaycan eləcə də tranzit ölkəsi kimi vacib rol oynaya bilər, amma Bizim üçün ən vacibi Azərbaycanın enerji mənbələrini diversifikasiya etməsidir. Yaşıl энерgeya, alternativ энерgeya xüsusi önəm verərək gələcəyə uğurlu bir strateji qurub, biz bu strategiyələ hərəkət edib uğur qazanmasıdır. Bizə vaxtınıza görə təşəkkür edirəm. Gecəniz xeyir qalsın.